Bakı polisi dilənçilərlə bağlı əhaliyə xəbərdarlıq edib. Əmək qabiliyyəti olan ancaq işləmək vərdişindən uzaq olan dilənçilərin paytaxtda ictimai təhlükəli əməllərdə nəzarətsiz qalan azyaşlıların oğurlanması, talama cinayətlərində iştirakçılığı müşahidə olunmaqdadır. İyun ayında Sabunçu və Binəqədi rayonlarında valideyn məsuliyyətsizliyi ucbatından 3 yaşlı Zəhra Bağırova, avqustun 15-də 7 yaşlı Ramil Mirzəyev və bacısı 6 yaşlı Mələk Mirzəyev polisin bu istiqamətdə tədbirləri nəticəsində məhz dilənçilərdən aşkar olunub. Fala baxmaq adı ilə insanları çaşdırır, onların duyğuları ilə oynayırlar. Daha peşəkarları insanlara yaxınlaşaraq nəsə probleminiz var, nəsə gözləntiniz var deyə müraciət edib kömək təklif edirlər. Təbii ki, cəmiyyətdə hamının nəsə gözləntisi var, vəziyyətdən çıxış yolu var deyib, müxtəlif magik dini jargonlarla insanları əl almaqla onları talayırlar. Eləcə də onlar sənədsiz və qeydiyyatsız klassik ənənələrlə doğulan övladlarını digər dilənçilik həyat tərzi keçirən şəxslərə arendaya verir, ödəniş müqabilində qazanc əldə edirlər. Cəmiyyətin azyaşlılara qarşı münasibətdə həssas olduğunu, psixoloji yanaşmanı bilən peşəkar dilənçilər bütün mümkün vasitələrdən istifadə edirlər. Bu barədə əməliyyat yolla polisə daxil olan məlumatlarda vurğulanır ki, azyaşlılarla dilənmək səmərəlidir. Bununla onlar gündəlik gəlirlərini daha çox artırırlar. Bayram günlərində isə bu məbləğ, qazanc 3 dəfə artır və hamı bilməlidir ki, onlara verilən hər qəpik ayrı-ayrı dilənçi işbazların büdcəsini artırır. Əgər cəmiyyət onlara nəzir verməkdən imtina etsə, onların sayının azaldılmasına təsir etmiş olacaqdır. Baş verən hadisələrin oxşar tərəfləri, mahiyyəti, ictimai təhlükəlilik dərəcəsi ilə bağlı aparılan araşdırmalar və təhlillər göstərir ki, onlara qarşı mübarizənin səmərəliyinin artırılması istiqamətində şəhər sakinləri onların paytaxt küçələrində əl açıb dilənmələrinə məhəl qoymamalıdırlar. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi Elşad Hacıyev bildirib ki, onlar dilənçilik adı altında yaşayış evlərinə, mənzillərə, mağazalara və avtomobillərə daxil olmaqla nəzarətsiz qalan əşyaları talamaqdan belə çəkinmirlər. Hətta müşahidə olunur ki, dilənçilər küçə ticarəti adı altında əhalinin sıx olduğu yerlərdə, məhəllələrdə dolaşaraq kilidi bağlamağı unudulan yaşayış yerlərinə daxil olmaqla oğurluq edirlər. Elşad Hacıyev ictimaiyyət nümayəndələrini, qeyri-hökumət təşkilatlarını, mətbuatı, polisin dilənçilərə qarşı mübarizəsində fəal olmağa və cəmiyyəti məlumatlandırmağa çağırıb.